Hansı qarağat daha çox faydalıdır? Qırmızı yoxsa qara? Bu cür videoların devamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Mütəxəssislərin qənaətinə görə qarağat insan sağlamlığı üçün ən faydalı gilə meyvələrdən biridir. Qırmızı və qara qarağat tərkibində bir çox vitaminlər, minerallar, orqanik turşular, qidalı liflər və s. kimi faydalı maddələr var. Baxmayaraq ki, qarağatlar yaxın qohumlardır, onların tərkibində olan faydalı maddələrin miqdarı xeyli fərqlənir. Gəlin birlikdə hansı qarağatın daha faydalı olduğunu təyin edək. Bunun üçün sizə bəzi faktlar təqdim edirik. 100 qram qara qarağatın tərkibində C vitamininin 2 sutkalıq dozası, 100 qram qırmızı qarağatın tərkibində isə yarım sutkalıq C vitamini dozası var. C vitamini insanın sağlamlığı üçün olduqca vacibdir. Onun əsas vəzifələrindən biri damarlarımızın sağlamlığını qorumaq, onları elastik və möhkəm etməkdir. Qara qarağat çox zəngin kimyəvi tərkibə malik olan gilə meyvədir. Qara qarağat xüsusilə C vitamini ilə zəngindir. Bu səbəbdən gilə meyvə çox gözəl antioksidant sayılır. Orqanizmdə gedən qocalma proseslərini ləngidir, orqanizmi bərpa edir, orqanizmə xarici mühitdən düşən zəhərlər, toksinlər və sərbəst radikallarla mübarizə aparır. Qara qarağat insanın immun sisteminə çox müsbət təsir edir. Uşaqlar, yaşlı insanlar, xəstəliyin nəticəsində zəifləmiş insanlar üçün bu gilə meyvə olduqca xeyirlidir. Qara qarağatda həmçinin B qrupu vitaminləri, K vitamini, fol turşusu və pantoten turşusu da var. Qara qarağat dəmirlə zəngindir. Bu, onu anemiyadan əziyyət çəkən insanlar üçün çox faydalı edir. Bundan əlavə, qara qarağat kalium elementi ilə də çox zəngindir. Kalium orqanizmi artıq mayedən və duzlardan azad edir və bunun nəticəsində ürək damar və böyrək xəstəlikləri olan insanların vəziyyətini yaxşılaşdırır. Aterosklerozun müalicəsi və profilaktikası üçün qara qarağat çox xeyirlidir. Qara qarağat iştahı artırır, mübadilə proseslərini yaxşılaşdırır, qanda şəkərin səviyyəsini aşağı salır. Bu gilə meyvə az kalorilidir və bu səbəbdən arıqlamaq məqsədilə tutulan pəhrizlər zamanı uğurla istifadə oluna bilər. Qara qarağat iltihab və revmatizm əleyhinə antiseptik xüsusiyyətlərinə malikdir. Qara qarağat kapilyar və damarlar üçün də çox xeyirlidir, onları təmizləyir, elastikliyini artırır. Bronxit zamanı qara qarağatın şirəsi çox yaxşı bəlğəm gətirici və iltihab əleyhinə təsir edir. Qara qarağatla müqayisədə qırmızı qarağatın kimyəvi tərkibi daha kasıbdır. Lakin, qırmızı qarağatın tərkibində xeyli vitaminlər və mikroelementlər var. Qırmızı qarağatın tərkibində C vitamini daha azdır, lakin yod daha çoxdur. Qara və qırmızı qarağat sidik qovcu xüsusiyyətlərinə malikdir və böyrək və sidik kisəsi xəstəlikləri zamanı çox yaxşı müalicəvi təsir edir. Qara və qırmızı qarağat kosmetologiyada istifadə olunur. Bu gilə meyvələr dəriyə ağardıcı təsir edir, çillər və pigment ləkələri ilə mübarizə aparır, dərini tonuslaşdırır və cavanlaşdırır. Hər bir meyvələrdə, gilə meyvələrdə olduğu kimi, bu gilə meyvədə də diqqət edilməsi olunan qadağalar vardır. Bəs hansılardır, yəni kimlərə olmaz? Qara qarağat qanın laxtalanma prosesinə təsir edir. Qan laxtalanmasında problem olan şəxslərə qara qarağat yemək məsləhət görülmür. Həddindən artıq qara qarağat qəbul etmək qan təzyiqini aşağı sala bilər. Qara qarağat aşağı qan təzyiqi olan, yəni hipotoniklərə qadağandır. Əziz izləyicilər, qara və qırmızı qarağatın bir çox faydası var, amma onu az miqdarda qəbul etmək olar. Bu zaman orqanizmə ziyan vurmur, əksinə zaman keçdikcə sağlamlığı möhkəmləndirir. Həm də bu videodan siz anladınız ki, hansı qarağat daha çox insan bədəninə xeyirlidir. Allahın yaratdığı bu qidalardan istifadə etməyi unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək. Allah amanında.